Xoş gördük. Dekabrın 16-sında bəstəkar, piyanoçu, caz muğam üslubunun banisi, əməkdar artist Vaqif Mustafazadənin anım günüydü. O, 1940-cı ildə Bakıda doğulub, 1963-cü ildə Asəf Zeynallı adına Bakı Musiqi Kollecini bitirib, elə həmin il Bakı Musiqi Akademiyasına daxil olub. Burada kiçik konsertlər verib, klublarda çıxış edib, əsasən klassik caz, bluz və oynaq mahnıları ifa edib. 1964-cü ildən Orero ansamblına, Qafqaz caz üçlüyünə Leyli və Sevil qadın vokal, instrumental və muğam instrumental ansambllarına rəhbərlik edib. Beynəlxalq caz müsabiqələri və festivallarının laureatı olub. Vaqif Mustafazadə fortepiano və simfonik orkestr üçün konsertin tamamlanmamış muğam simfoniyasının, bir sıra caz kompozisiyasının və piyeslərin müəllifidir. O, 1960-cı illərdə muğamın klassik Amerikan caz musiqisi ilə sintezini yaradaraq bu janrı caz muğam adlandırıb. Vaqif Mustafazadə 1979-cu ildə əməkdar artist adına layiq görülüb. Elə həmin il dekabrın 16-sında Daşkəsəndə qastrol zamanı ürək tutmasından vəfat edib və Bakıda dəfn olunub. Müasir Alman yazıçısı, dramaturgu və senaristi Patrik Züskindin kontrabas piyesi Şahmat teatrında səhnələşdirilib. Teatrın bədii rəhbəri Mirqabil Əkbərovun quruluş verdiyi mono tamaşada aktyor Fərid Vəliyev çıxış edib. Dekorasiyası kubizm üslubunda qurulmuş tamaşanın rəssamı Günel İskəndərova, geyim üzrə rəssamı Səbinə Abutalıbzadə, musiqi tərtibatçısı Şükür Babayevdir. 50 dəqiqəlik tamaşada əsərdə olduğu kimi kontrabas ifaçısının, qəhrəmanın ilk öncə bu musiqi alətinə olan sevgisindən danışılır, daha sonra isə onu parça-parça etmək istəyini göstərir. Akademik Musiqili Teatrında Fransız dramaturgu Marc Camoletti'nin Fransız Sayağı Garnier 2 hissəli musiqili lirik komediyası nümayiş olunacaq. Dekabrın 24-də təqdim ediləcək tamaşada ağlasığmaz sevgi oyunlarından bəhs olunur. Tamaşa boyu gözlənilməz situasiyalar, biri digərinə ipucu verən olaylar, sirli və maraqlı hadisələr sürətlə bir-birini əvəz edir. Teatrın Rus bölməsinin aktyorları tərəfindən hazırlanan komediyanın ilk nümayişi 2011-ci ilin oktyabrın 1-də olub. Film fondunda xalq artisti, aktrisa Səfurə İbrahimovanın xatirəsinə həsr olunmuş fotosərgi təşkil edilib. Sərgidə görkəmli sənətkarın həyat və yaradıcılığını əks etdirən nadir fotolar nümayiş olunur. Xalq artisti Səfurə İbrahimova, bizim küçə, arşın malalan, bizim cəbiş müəllim, o qızı tapın, sevil, qatır Məmməd, alma almaya bənzər, dərviş Parisi partladır, tütək səsi, qaynana və digər bədii filmlərdə yadda qalan obrazlar yaradıb. Xatırladım ki, dekabrın 21-də Səfurə İbrahimovanın vəfatından bir il ötür. Amerikalı rock ifaçı Bruce Springsteen'in Sony ilə böyük məbləğli müqavilə imzaladığı bildirilir. Billboard nəşrinin əldə etdiyi məlumata görə, musiqiçi bütün mahnılarının kataloqunu şirkətə $500 milyon satıb. Ekspertlərin fikrincə bu, bütün dövrlərin kataloq satışı üzrə ən böyük sövdələşməsidir. Bruce Springsteen 50 ildən də çox musiqi kariyerası dövründə 20-dən çox albom bıraxıb. Təkcə ABŞ-da 65 milyondan çox nüsxə satılıb. Hesablamalara görə onun mahnılarından ibarət kataloq il ərzində təxminən $15 milyon gəlir gətirir. İsveçin məşhur musiqi kvarteti ABBA-nın 40 illik fasilədən sonra bıraxdığı ABBA Voyage albomu Böyük Britaniya hitləri arasında birinci sıradadır. Dekabrın əvvəlində yayımlanan albom ilk 7 gün ərzində 204 min satış əldə edərək ilin ən sürətli satılan albomu olub. Qrupun son albomu 1981-ci ildə The Visitors olub. Bu həftəlik isə bu qədər. Sağlam və xoşbəxt qalın.